Salam eləkim, 30 saniyə vaxtınızı alacağım. Qubadlılar üçün çəkirəm bu videonu. Bir məsləhətləşmək üçün video paylaşmışdım ki, bəs parlament seçkilərində iştirak ilə bağlı sizlə məsləhətləşmək istəyirəm. Bunda niyə bu qərara gəlmişdim? Mən Qubadlının icra başçısı ilə bağlı bir tənqidi video çəkəndə hamınız mənə yazdınız ki, o videonun altına və yaxud da zəng eləyənlər də var idi ki, icra başçısı bizi saymır, deputatın heç üzün görməmişik filan. Mən də fikirləşdim ki, hər halda insanlarla daha çox ünsiyyətdə olduğuma görə xeyirdə, şərdə, məclisdə filan da belə bir cəhd eləmək olar, amma səsiniz çıxmadı. Burası öz yerində. Digər tərəfdən sevindiyim odur ki, mənim həmin videomdan sonra icra başçısı Malik İsağov sağ olsun sizi qəbul eləyir, tez-tez şəkilləri filanlar çıxır qabağıma. Və üçüncüsü də budur ki, belə başa düşdüm ki, elə İmamverdi İsmayılovun da vaxtında proseslərə belə yanaşmışsınız, seçki ilə bağlı heç nə sizə maraqlı olmayıb, elə siz də ona, yəni biz də, mən də Qubadlıyam, biz də ona maraqlı olmamışıq, yəni belə başa düşdüm. Ona görə də bu videonun sonuncu şans kimi həm özümə, həm sizə tanıyıram və bu videoya da reaksiya gəlməsə, bu mövzu mənim üçün yekunlaşdı və artıq sonrasını Allah kərimdir.